Evvela sen selamlayalım kızım. Özünü takdim edelim. Sevinç Yabbar olan Fazlettin kızı. Ve şimdi Gören Bayro yani Borsun'unken iki nömrəli tam orta məktəbinin 5. sınıf şagirdi. Çok güzel. Biz de şad olduk seni tanıdığımıza kızım. Mən istəyirdim ki bizimle beraber bütün kamera karşısında oturanlar seni tanısınlar. Sana bir iki sual vereceğim özün hakkında. Bize özünü təqdim edersin. Sevinç, dedin ki 5. sınıf şagirdiyəm. Məktəbdə sevdiğin en çok dərs və müəllimlər hansılardır? Dərs riyaziyyat müəllim Samirə müəllim. Samirə müəllim. Nə müəlliməsi Samirə müəllim? Sınıf rəhbəri. Sınıf rəhbərindir. Buradan da Samirə müəllimi salamlayırıq. Qızım, məktəbdə uğur və nailiyyətlərin olub mu? Bəli. Nə kimi uğur və nailiyyətlərə olub? Rayon birincisi olmuşam. Təlimat almışam. Sınıf əlaçısı olmuşum. Çok güzel. İnşallah həmişə uğurların, nailiyyətlərin bol olar, ailənin həmişə fəxri olarsan. Həyatda idealın var mı? Kime bənzəmək istəsən böyüyəndə? Həkim olmaq istəyirəm. Yani. İdealın var mı kızım? Kime bənzəmək istəsən? Özün kim olmaq istəyirsən? Aha, inşallah həmişə uğurların, nailiyyətlərin bol olar, həmişə dərslərində həmişə fəal olarsan, arzuladığın peşə və sənətə yiyələnərsən, sən yox, kimsə sənə baxıb özünü, səni özünə ideal seçər, səni oxşamaq, bənzəmək istəyər. Bəs arzuladığın peşə və sənət hansı, hansı peşəyə yiyələnmək istəyirsən? Yəni, mən cərrah olmaq istəyirəm, həkim olmaq istəyirəm. İnşallah kızım. Bəs boş vaxtlarında nə işlə məşğul olursun? Kitab oxumaq. Kitab oxumaq. Dərs yazmaq. Biz istəyirdik ki, sənin doğub böyüdüyün ailəni də bizə təqdim eləyəsən. Ailən haqqda da məlumat alaq. Ananın adı, soyadı? Rəhimə Qasımova. Nə işlə məşğuldur anan? Ev xanımdır. Evdə xanımdır. Bəs atanın adını, soyadını təqdim eləyəsən? Fazlettin Cabbarova. Fazlettin Cabbarov. Atan nə işlə məşğuldur bəs kızım? Usta. Ustadır. Çox gözəl. Səndən evdə kiçik bacın, qardaşın var? Bəli. Onları da təqdim elə. Yusuf Cabbarov. Yusuf Cabbarov. Başqa bir dənə qardaşın var. Neçə yaşı var bu qardaşının? 4. 4 yaşı var. İnşallah o da böyüyər, məktəbə daxil olar, məktəbə gedər. O da səni özünə İdeal seçən sənin kimi dərslərində fəal olar, ağıllı, tərbiyəli bir şagirdimiz olar. Mən istəyirəm, biz bugünkü gün Çağdaş Təhsil Redaksiyasından gəlirik Bakı şəhərindən. Bizim baş redaktor Tarlan Qasımova tərəfindən sən Fəxri Fərmanla təltif olunursan. İstəyərdim sənə Fəxri Fərmanını təqdim eləyim. Göranboy rayon Borsunlu kəndi 2 saylı tam orta məktəbin qabaqçıl və nümunəvi şagirdi Cabbarova Sevinç Fəzləddin qızı. Buyur, bir daha səni təbrik eləyirəm. İnşallah qızım, nə ki arzun, istəyin varsa həmişə onlara çatasan, ailənin, bizlərin başına həm daim uca eləyəsən. Buradan bizə, valideynlərinə, müəllimlərinə nə ürək sözün varsa buyur. Birinci valideynlərimə, müəllimlərimə çox təşəkkür edirəm. Mənim buraya qədər oxuduqları üçün. Aha, biz de senin valideynlərinə, müəllimlərinə çok dərin təşəkkürümüzü bildiririk. Senin kimi savadlı, istedadlı, ağıllı, tərbiyəli şagird yetişdirdikləri üçün bir daha dərin təşəkkürlərimizi və minnətdarlığımızı bildiririk. İnşallah axırıncı yox, sənin axırıncı uğurların olar. Gün o gün olsun ki, səndən şagird kimi yox, gəlib belə bir həkim kimi, cərrah kimi bir müsahibə götürərik. Biz də həmişə daim, biz valideynlərin, müəllimlərin daim sənə baxıb bizim fəxrimiz olarsan qızım. Abdullayev cavab. Nə oğlu? Aha, bəs sən? Mən Müşcünaz Abdullayev Müşcünaz Nuh qızı. Lap yaxşı. Siz Şəkil rayon Məhəmməd Füzuli adına
3 saylı tam orta məktəbin şagirdlərsiniz, elə mi? Bəli. Uşaqlar, biz də Bakışəhəri Çağdaş Təhsil Redaksiyasından gəlmişik. Bizim əməkdaşlarımız bir müddət əvvəl sizin oxuduğunuz, təhsil aldığınız məktəbdə olublar. O məktəbdə yaxşı oxuyan uşaqların, qabacı şagirdlərin siyasını götürmüşdük. Onların arasında siz də var idiniz. Biz də sizi, adınızı bizim Çağdaş Təhsil Jurnalında vermişdik və sizin jurnalda haqqınızda məqalə və şəkilləriniz var idi. Həmin jurnal Azərbaycanın bütün regionlarında yayılmışdı. İndi bizim yeni layihəmiz olan Çağdaş Təhsil Jurnalı tərəfindən uşaqlar arasında aparılan bir bilik sorğusuna əsasən sizi fərq fərmanlarında təhdif etmək istəyirik. İndi biraz deyərdik sizi yaxından tanıyaq. Yəni biz sizi yalnız da olsa tanıyırıq, ancaq siz istəyirik ki, həm yaşlılarınız, müəllimləriniz eyni zamanda bütün Azərbaycan tanısın. Neçənci sinifdə oxuyursan Cavab? Mən 4-cü sinifdə oxuyuram. 4-cü sinifdə oxuyursan. Bəs siz? Mən də qardaşımla tən 4-cü sinifdə. Eyni sinifdə oxuyursunuz. Bəli. Çox gözəl. Uşaqlar, məktəbdə ən çox sevdiyiniz dərslər hansılardır? Mənim ən sevdiyim dərslər Azərbaycan dili, riyaziyyat, ingilis dili və həyat bilgisi dərsidir. Aha, bəs sizin? Mən bütün dilləri sevirəm. Bütün fənləri sevirsiniz. Bəli. Bəs hansı müəllimlərlə daha yaxşı yola gedə bilirsiniz? Natella müəllim. Başqa? Natella müəllim. Natella müəllimə. Məktəb direktorunuzun adı nədir? Adı Binyamin. Binyamin müəllimdir. Deməli, bizdə baş redaktorumuz Tərlan Qasımova və bütün kollektivimiz adından öncəliklə Binyamin müəllimə çox dərin təşəkkürümüzü bildiririk. Sizin üzərinizdə əziyyətli əməyi var və həmin məktəbdə əziyyət çəkən, uşaqlara dərs öyrədən bütün müəllimlərin hər birisini və Natella müəllimənin də adını vurğuluyum. O müəllimənin hər birisini buradan salamlayırıq. Hər birisinə dərin təşəkkürümüzü bildiririk. Lap yaxşı uşaqlar. Maraqlı gəldi. Böyüyəndə hansı fənlə, hansı sənətə yiyələnmək istəyərdiniz? Nə olmaq istəyirsiniz? Mən böyüyəndə ürək həkimi olmaq istəyirəm. Ürək həkimi olmaq istəyirsən. Nəyə görə? Nəyə görə? Çox çətin bir peşədir. Eyni zamanda çox məsuliyyətli, şərəfli peşədir. Hardan yaranıb səndə bu həvəs? Mən deyə bilərəm. Bəli. Atamız əməliyyat olunandan sonra. Aha. Ondan sonra maraqlı olub sizə. Siz də həkim olmaq istəyirsiniz ki, gələcəkdə artıq. Mən də uşaq həkimi olmaq istəyirsiniz. Siz də uşaq həkimi, lap yaxşı. Mənim ən çox o istəyim böyük ürək həkimi olub. Xəstələri dağıtmaq. Aha, əm də atamı. Əm də atanı, can. İnşallah siz də böyüyün, siz uşaq həkimi, siz də ürək həkimi olun. Gələcəkdə artıq biz sizinlə məşhur həkimlər olaraq gəlib burada müsahibə götürək. Çox şad olarıq. Uğurlarınızın davamını diləyirəm. Biz də sizin bu əziyyətinizin əməyini inşallah qarşılığını fərq fərmanınızdan vermək istəyirik. Uşaqlar, bəs boş vaxtlarınızda evdə nə işlərlə məşğul olursunuz? Mən boş vaxtlarımda evdə dərsə baxıram. Dərslərini təkrarlayırsan. İdmanla da məşğulsan. Nə növ idmanı? Aikido. Həm özünü müdafiə, həm də qarşındakı adamın qarşındakı adamın gücündən istifadə eləm. Aha, çox maraqlıdır. Bəs ona aid hansısa fərq fərmanların, uğur və nailiyyətlərin varmı? Ben narıncı kəmər. Aha, narıncı kəmər mi çaladın? Sarı kəməri almışam, indi narıncı kəməri imtihan verəsiyəm. İnşallah, inşallah o kəməri dalarsan, birazdan onda sənin uğurlarını görmək istəyərik bizdə. Lap yaxşı. Bəs sizin başqa tədbirlərdə var mı? Mən ən çox yazı yazıram, bir də kitab oxuyuram. Bir də kitab rəsim çəkirəm. Rəsim çəkirsiniz, lap yaxşı. Bəs məktəbdə uğur və nailiyyətləriniz var mı sizin? Deyə bilərsiniz hansılarını? Mən ən çox məktəbdə də rəssamlıqla məşğul oluram. Ona görə mən də məktəbdə rəssamlığına divardan asıdılar rəsimləri. Aha. Mən məktəbdə riyaziyyat dərsi ilə çox məşğul oluram. Çünki o dərsdə mən çox yaxşıyam. Riyaziyyat fənni elmlərin şahıdır, bilirsiniz. Eyni zamanda çətin fəndir. Dərslərinizin ümumiyyətlə hamısı çox önəmli fəndir. Hər birisini oxumaq lazımdır. Siz də riyaziyyatla biraz daha yaxşı maraqlı oxursunuz, lap yaxşı. Uşaqlar, bəs həyatda özünüzə ideal kimsə bilirsinizmi? Deyirsiniz ki, mən də böyüyəndə onun kimi olmaq istəyirəm. Elə bir insan var mı? Bəli. Kim? Mən Turan doktor, qarşınızdakı evin öz sahibi unutmamaq Turan doktor. Turan doktor kimi olmaq istəyirsiniz. Uşaq həkimində o da, lap yaxşı. Sizdə var mı? O sizin Məndə özün... atamın ürək həkimi. Sizin həkimlərə qarşı bir şey. Lap yaxşı, inşallah. Arzularınız gözəldir, hədəfləriniz gözəldir. Sizə uğurlar arzulayıram. Eyni zamanda gələcək həyatınızda atacağınız bütün addımların hər birisində inşallah
Sükanı belə saxlayın, hər birisində sizə uğurlar arzulayıram. Biz də Bakı şəhəri Çağdaş Təhsil redaksiyasının bayaqlarını dediyim kimi Çağdaş Təhsil jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna əsasən Şəki rayonu Məhəmməd Füzuli adına 3 saniyə tam orta məktəbin qabacı və nümunəvi şagirdi Abdullayev Cəlal və Abdullayev Müşkünaz. Buyurun, sizi təbrik edirəm. Uğurlarınız bol olsun. İnşallah bu sizin axırıncı uğurunuz olar. Bundan sonraki bütün uğurlarınızı biz hər zaman çəkib işıqlandırmağa hazırıq uşaqlar. Bir də sizi belə vətəndaş kimi bizə böyüdən, belə ağıllı tərbiyəli övladları, savadlı övladları bizə bəxş eləyən ananı atanı tanımaq istəyərdik. Zəhmət olmasa ananı atanı da bizə təqdim edərdim? Ananın adı Sevil, atamın da adı Nuh Abdullayev. Nuh Abdullayev. Ata nə işləyir? Atam qazel sürür. Qazel şoför. Sürücüdür. Ata, bəy ana? Ev xanım. Evdar xanımdır. Sizdən əlavə evdə bacı qardaşı varmı? Yox. Elə sizsiniz. Evin elə göz nurları siz kimisiniz. Uşaqlar, hər zaman ailənizin başını uca tutun. Vətənimizə layiqli övladlar, layiqli həkimlər olun. Uğurlarınız bol olsun. İnşallah biz də sizin uğurlarınıza uğur qatmağa gəldik. Təbrik edirəm hər ikinizi. Və siz o məktəbdə olur da arada tənbəl uşaqlar, biraz tənbəlliyə eləyənlər, dərslərini oxumayan, o uşaqlara nə tövsiyə edirsiniz? Dərslərini yaxşı oxuyurlar, valideynlərin başını uca eləsinlər. Uca eləsinlər, ağıllı balar. İnşallah siz də uca eləyin, davam eləyin, sükanı belə saxlayın. Təbrik edirəm, uğurlarınız bol olsun. Özünüzü təqdim edin. Mən Abdullayev, Nuh Cəlalov. Övladlarınızın bu uğuruna nə demək istəyirsiniz? Biz çox sevindik, sizin kimi bir ailəni tanımamıza siz nə demək istəyirsiniz? Ananın evladı, atanın evladı arzusu nə ola bilər ki? Əlbəttə ki. İnşallah böyük. Dövlətinə layiq. Əlbəttə. Bir insan olmaq. Əvvəlcə yararlı bir insan olmaq. Düzdür. Xalq üçün yararlı. Düzdür. Əvvəlcə vətənimizə, Azərbaycanımıza, sonra da ailəyə. Yaxşı. Bundan böyük fəxri nə ola bilər? Heç bir şey. Biz də övladlarınızın fəxirlərinə bir dənə fəxri fərmanınızı da artırdıq. Uğurları bol olsun. Siz də bir ata kimi öncəliklə təşəkkür edirik. Evinizin qapılarını açdınız, bizim üzümüzə süfrənizi açdınız, minnətdarıq. Siz özünüzü təqdim edin, Kesin. Ana. Mən Abdullayeva Sevil, Abdülkərim qızı. Uşaqlarıma nailiyyətdə daim davamı gəlsin. Yəni, İnşallah, bol olsun. 4-cü sinifə qədər hər bir uşaq oxuyur. Elə 4-dən sonra da istəyirəm 11-i də yaxşı oxusunlar. Ali məktəblərə qəbul olsunlar. Amiyə. Əlbəttə ki, ali məktəblərə qəbul olsunlar. Sizin də çəkilişiniz daim gələsiniz, siz çəkəsiniz. Həm siz sevinəsiniz ki, dövlət Əlbəttə. Üçün, millət üçün, vətən Əlbəttə üçün belə yaxşı balalarımız var. Həm də biz sevinək ki, biz həqiqətən də mükəmməl balalar yetişdirmişik. Allah bunu bizə nəsib eləsin. İnşallah. Hər ikisi İnşallah hər ikisi həkim olmaq istəyir. Biri uşaq həkimi, biri də ürək həkimi olmaq istəyir. Maşallah ki, seçdiyi sənət peşə o qədər belə məsuliyyətlidir ki, özə deyir ki, biri, mən atamın əməliyyatından sonra həvəslənmişəm. Uşaq insan kimi insandılar, maşallah, yaxşı insandılar və inşallah davamlı olar axıra kimi. Təbrik edirəm sizdə bir valideyn kimi. Ayrıca təşəkkür edirəm bizi qəbul etdiyinizə görə. Sağ olun, uğurları bol olsun. Çox sağ olun. Sağ olun. Ağdam rayonu tam 95 saylı Damarta məktəbdə təhsil varsan, lap yaxşı. Səmi, məktəbdə oxuduğun müddətdə hansı dərsləri, müəllimləri sevirdin bax? Hansı dərsləri xoşlayırsan? Aha. İnformatika dərsini, Aha. ana dilini, riyaziyyatı. Aha, çox gözəl fənlərdir. Dürdanə müəllimədir, nənəmi? Lap yaxşı, biz də buradan Dürdanə müəlliməni salamlayırıq. Sənin üzərində əziyyəti əməyi var. Balam, biz də Bakı şəhəri Çağdaş Təhsil redaksiyasından gəlmişik.
Bir müddət əvvəl bizim əməkdaşlarımız sizin təhsil aldığınız məktəbdə olublar. O məktəbdə yaxşı oxuyan uşaqların siyahısını götürmüşdük. Eyni zamanda ər bacarığı olan, hər hansısa bir istedadı olan uşaqların siyahısını götürmüşdük. Onların arasında siz də varsınız. Təbrik edirəm sizi. İnşallah biz də sizin bu uğurunuza bir yana qalmayacaq. Sizi fəxr fərmanınızı təqdim edəcəyik və eyni zamanda sizin adınızı da bizim jurnalımızda görmək istəyirik. Buna görə də sualı verəndə sizə tələsdim bir balaca. İstəyərik ki, sizi bütün dünyaya tanıdaq. Sizin tərcümə halınızdan az da olsa bizim məlumatımız var. Yəni, biz sizi tanıyırıq. İstəyirik ki, sizin həm yaşlılarınız, müəllimləriniz və bütün Azərbaycan tanısın. Buna görə də bir balaca diyaloqumuz olacaq sizinlə. Böyüyəndə nə olmaq istəyirsiniz? Əsgər. Əsgər olmaq istəyirsiniz. Yəni, hərbiçi olmaq istəyirsiniz. Yəqin ki, vətənimizi sevirsiniz, vətənimizin qarşısında durmaq istəyirsiniz. İnşallah, Allah arzunuza çatdırsın. Bəs məktəbdə oxuduğunuz müddətdə uğur və nailiyyətləriniz olubmu? Hansı tədbirlərdə sınaq imtahanlarında iştirakınız olubmu? Olub? Hə? Sınaq imtahanlarında, tədbirlərdə iştirak etmişsiniz, şeir demişsiniz, yoxsa necə? Yox, test yazmışam. Test yazmışsınız, bir-iki aşmalarında olmuşsunuz, lap yaxşı. Bəs boş vaxtlarınızda evdə onda nə işlərə məşğul olursunuz? Şəkil çəkirəm. Aha. Bacımla oynayıram. Bacın da var, bacınla oynayırsan, aha. Televizora da baxışı, lap yaxşı. Balam, istəyərik ki, biz səni də böyüdən, ailəni də tanıyaq. Ananı atanı da bizə təqdim edərdin. Atanın adı nədir? Yusif. Qurbanov Yusif. Kim oğlu? Qaçay oğlu. Qaçay oğlu. Ata nə işləyir? Atam kənd təsərrüfatı. Kənd təsərrüfatı ilə məşğuldur. Ananın adı nədir? Ananın adı Şəmsiyə. Şəmsiyə xanım. Şəmsiyə xanım nə işləyir? O da kənd təsərrüfatı. O da kənd təsərrüfatına ataya yəqin kömək edir. Lap yaxşı. Bəs səndən əlavə evdə bacı qardaşın var mı? Bacı qardaşın. Bir bacın var, başqası yoxdur elə? Yox. Bacının adı nədir? Yağmur. Yağmur xanım. Lap yaxşı. Yağmur səndən balacadır yoxsa böyük? Böyükdə 4-də oxuyur, mən 3-ə keçirəm. Aha, çox gözəl. Bacı ilə dərslərinizi birlikdə edirsiniz, kömək edirsiniz bir-birinizə. Lap yaxşı. Biz də balam, biraz utancaqsan, amma inşallah bu tərbiyyədən irəli gəlir, ailənin sənə verdiyi tərbiyyədən irəli gəlir. Biz çox şad olduq sizi, sizin ailənizi tanımamıza. Biz də sənin bu uğurlarına bir gənə qalmırıq. Səni fəxrəmandan təltif etmək istəyirik inşallah. Ağdam rayonu 95 sayılı Köçün Tam Orta Məktəbin Qabacılı nümunəvi şagirdi Qurbanlı Sami Yusif oğlu. Buyurun, siz ürəkdən təbrik edirəm. Uğurlarınız bol olsun. İnşallah bu sizin axarıncı uğurunuz olar. Bundan sonraki bütün uğurlarınızı biz çəkib işıqlandırmağa hər zaman hazırıq. Bir balaca sinifdə tənbəllik eləyən uşaqlara nə tövsiyə verirsən, nə demək istəyirsən? Nə demək istəyirsən? Dərslərini yaxşı oxumasın. Ay, sağ ol. Hər birisi dərslərini yaxşı oxusunlar. Buna görə ki, bilirsən ki, elm hər şeydən önəmlidir. İnşallah bütün uşaqlar səni bu tövsiyənə qulaq asarlar, dərslərini yaxşı oxuyarlar. Biz də sənə ayrıca təşəkkür edirik. Evinizin qapılarını bizim üzümüzə açdığına görə çox sağ ol deyirik sənə. Təbrik edirik səni. Uğurların bol olsun. Bütün nailiyyətlərini hər zaman çəkib işıqlandırmağa biz hazırıq. Sənin tanımamıza çox şad olduq. Gələcək həyatında da sənə uğurlar, başarılar arzulayıram. Yağmur Yusif qızı, qardaşımı mən ürəkdən təbrik edirəm. İnşallah, uğurları bol olsun. Mən səni də təbrik edirəm. Həmişə inşallah qardaşın uğuruyla sən də fəxr edərsən. Səni də ayrıcalıqla təşəkkür edirəm. Evinizin qapılarını bizim üzümüzə açdınız. Belə gözəl gülərizlə qarşıladınız bizi. Çox sağ olun, minnətdarıq. Təbrik edirəm. Sağ olun. Buyurun, xoş.